Belli hünerimiz, siperdir sinemiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Bu yer bu göydeniz, vetendir evimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Güneşten, ottan bedenimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Bükülmez kolumuz, haktır yolumuz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Güç alıp güneşten, ottan bedenimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Bükülmez kolumuz, haktır yolumuz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Bu bayrak bizim son libasımız. Kölgesi cennet, rengi kanımız. Bu bayrak bizim son libasımız. Kölgesi cennet, rengi kanımız. Belli hünerimiz, siperdir sinemiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Bu yer bu göydeniz, vetendir evimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Bu yer bu göydeniz, vetendir evimiz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Can kardeşi, kan kardeşi, şan kardeşiyiz biz. Oğlum Alqayev Harun babasının adını daşıyır. Kəşfiyyatçı olubdur. Yəni öz işini mükəmməl bilən kəşfiyyatçı olubdur. Yəni onun komandirləri də bunları etiraf edir. 701 sayda hərbi hissədə əvvəl qulluq edirdi. Hal-hazırda onun komandiri, yəni bunun haqqında xatirə yazıbdır ki, yəni mən bunun kimi şücaətli durun işlədən, kvadrata kopter işlədən başqa bir mütəxəssis tanımıram. Yəni o komandir etiraf edir ki, mən hal-hazırda hərbi məktəbdə bunun oğlumun elədi ki, işlərdən hərbi yeni zabitlərin yetişdirilməsində dərs keçirəm. Digər komandiri də etiraf edir ki, mən dəfələrlə şahid olmuşam. Yəni oğlumun əl qabiliyyəti var idi. Yəni əlindən o işğal olunmuş yerlərdə olan xəritəni əlindən çəkib. Ondan sonra 701 sayılı hərbi hissədən xüsusi təyinatlara dəvət alıb gedibdi. Xüsusi təyinatlarda da əvvəl Kəlbəcər istiqamətində, sonra oradan çağırışlı olub Füzuli, Cəbrail
istiqamətində vuruşubdu. Axırda Hadrutda şəhid olubdu. Allah rəhmət eləsin. Amin. Ən öndə gedənlərdən biri olubdu oğlum. Yəni ayın 10-unda şəhid olubdu. Heç ayın 10-unda hüzurlu Cəbrayil tam alınmamışdı. Mənim oğlum Hadrutun mərkəzində gedib orada vuruşubdu. Orada da qəhrəmancasına şəhid olubdu. Şəhid olduqdan sonra gətirdilər, dəfn elədilər. İcra hakimiyyətinə təşəkkür bildirirəm. Çox gözəl yola saldılar. Minnətdaram hamısına. Sağ olsun. Vətən sağ olsun. Vətən sağ olsun. Allah rəhmət eləsin. Yəni deməli Harun Alqayev qardaşımızın ruhu qarşısında baş əyirik. Sonra sizin də qarşısında, yəni bir Azərbaycan övladı kimi baş əyirik. Allah rəhmət eləsin. Allahdan sizə də səbir diləyirik. Amin. Abdullayev Aydın Əvvəloğlu ehtiyatlıdan mayor Azərbaycan bayrağı ordeni. Ehtiyatlı zəfər birliyinin sədri və Vətən müharibəsi veteranlar birliyinin sədri. Hörmətli Ali Baş Komandant Cənab İlham Əliyev, bizim rayonda həqiqətən də hər tür bütün məmurlar bizə kömək eləyir və şahid ailələrin qayğısını çəkir, ona lazım olan bütün maddi, mənəvi dayaq dururlar. Biz Balakən rayonda 1-ci Vətən müharibəsində 163 şəhidimiz olub, 2-ci Vətən müharibəsində 30 şəhid vermişik. Bizim bu zabit yoldaşmış Alqayev Harun Məhəmmədoğlu həqiqətən də xüsusi xidmət təyinatında öz döyüş yolunu keçib, zəfəri bizə yaşadıbdır. Biz bütün veteranlar ayında, ehtiyatlı zabitlərində xahiş edirik ki, hörmətli İlham Əliyev cənablarına, bu Harun müəllimə, bu ehtiyatlı Haruna ona yüksək vətən qəhrəmanı adı verilməsinə köməklik göstərsin. Zəhmət olma, ad familiyə təqdim elə. Şabanov Rəsul Mübarizoğlu. İkinci Qarabağ qarşı. İkinci Qarabağ müharibəsinin 44 günlük müharibəsinin ikinci qrup 50. Siz yəni döyüşlərdə yaralandınız da bu Qarabağ? Bəli, Suqovşan istiqamətində döyüşlərdə yaralandınız. Döyüş yoldaşlarım elə bir şey xilas edib gətirəkən yolda yaralandınız. Sağlamlığınızı itirmişsiniz. Baş nəhəsindən? Yəni... Açıq kəllə beyin travması almışam. Sağ gözüm, bir də ki, qolumda qəlifə yarası. Biz bir qazi kimik, bir döyüşçü kimik Ali Baş Komandamıza təşəkkür edirik. Hər an, hər dəqiqə bizim qayğımıza baxırlar. Bizə həqiqətən diqqətləri güclüdür. Şəhidlərimiz üçün də şəhidlərimiz heç vaxt ölməyibdir. Hər an, hər dəqiqə onlar yaşayırlar bizlər üçün. Onlara Allahdan rəhmət edirik. Allah rəhmət eləsin. Qarabağ ordenini almış Rəşid Otural Bazılıoğlunun şəhid atasıyam. Mən bütün başda Ali Baş Komandan İlham Əliyev cənabları olmaq şərtindən mən bütün Respublikanın prezidenti İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Yəni şəhid ailələrinə, şəhidlərə belə qayğı göstərdiklərinə görə mən onlara həqiqətən təşəkkür edirəm. O cümlədən bütün bizim rayon rəhbərliyi də, bizim icra başçımız da, bizim polis rəisimiz də, onlar da bizə həqiqətən yaxından belə köməklik göstərdilər, qayğı göstərdilər. Ona görə də mən onlara hər zaman onlara həqiqətən minnətdaram, təşəkkür edirəm. Allah canlarını sağ eləsin. Allah ölən bütün şəhidlərin ruhu şad olsun, qəbri nurdan dolsun. Şəhidlər ölməz, vətən bölünməz. Vətən Baba Veteran Birliyi. Daxilişlər Naziri Vilayət Eyvazova təşəkkür edir ki, bizim Balakən rayonuna Aslan Eyvazov polkovnik leytenant rəis göndərib. Rəis gələn gündən Balakən rayonunda veteranlar şahid ələrin qayğısını çəkir və onlara mənəvi dayaq durur. O, həmişə rayonda 4 dənə bulağın açılışında yaxından iştirak edibdir və biri də bizim şahidlər xiyabanında budur, salınıbdır. Onlar tərəfindən bu bütün işlər onlar tərəfindən görülübdür və onun bizə olan qayğısıdır, onun vətənpərvər, cəsarətli bir insan olduğunu göstərir. Bütün bizə, həmişə bizə polis rəisi bizə dayaq olubdur. Dayaq olubdur.